Salam, hörmətli xanımlar və cənablar, əziz bizi izləyənlər. Yeni mövsüm başladı və biz sizinlə yenidən görüşürük. Dərs ili başlayıb, bir neçə gün bundan əvvəl müəllimlərin bayramı idi, müəllim günü idi. Biz öz gözəl müəllimlərimizi xatırlayır, onlara təbriklər yolluyurduq. Çünki müəllim çox, mənim aləmimdə hər halda çox müqəddəs bir peşədir, müqəddəs bir işdir. Və qulağımda belə bir fikir həmişə səslənir və hafizəmə də həkk olunub ki, savadsız həkim bir neçə yüz, bəlkə min insanı şikəst eləyə bilərsə, savadsız müəllim bütöv bir nəsli şikəst eləyə bilər. Ona görə müəllim peşəsinin nə qədər vacib və ümumiyyətlə həm millət, həm ölkə, həm ictimaiyyət üçün nə qədər əhəmiyyətli bir peşə olduğunu unutmamalıyıq. Müəllimə hörmət olmalıdır, amma müəllim də özünə hörmət etdirməyi bacarmalıdır. Öz hörmətini qorumalıdır, öz müəllim peşəsinin adını yüksək tutmalıdır. Mən indi belə bir qədər lirik giriş verirəm. Bundan sonra icazənizlə qonağımızı sizə təqdim edeyim. Günel Səfərova, Elm və Təhsil Nazirliyi yanında İctimai Şuranın sədri. Hoş gəlibsiniz, Günel. Hoş gəldik. Həmkarlarım Elmin Nuri, Az Edu Az Təhsil Portalının baş redaktoru və Gülnar Nazimqızı Anius Az saytının redaktoru. Bizim bugünkü söhbətimiz mənim girişimdən də aydın oldu ki, məktəbdən, təhsil sistemindən, təbii ki, tərbiyədən, təlim tərbiyədən gedəcək və son günlər, bəlkə də bir həftə, 10 gündür bütün sosial şəbəkələrdə yalnız, yəni bizim daxili ictimaiyyətlə bağlı həyatımızda baş verən bir hadisəni hamı müzakirə eləyir. İndi təzə bir söz də çıxıb, bullying, yəni hansısa bir insanın, xüsusən də söhbət yeni yetmələrdən gedir, məktəbdən gedir, hansısa bir uşağın digərləri tərəfindən gözüm çıxdıya salınması. Təbii ki, biz hamımız uşaqda olmuşuq, məktəbdə də oxumuşuq. Belə hadisələrə, yəqin ki, rast gəlmişik belə hadisələrə. Kimisə sıxışdırıblar, kimsə özür sıxışdırıb, yaxud birləşib bir neçə adam birini sıxışdırıb. Mənim heç vaxt, belə deyək, dəstələnib kiminsə üstünə, tək bir adamın üstünə getməkdən xoşum gəlməyib. Zəhləm gedib, yəqin ki, hamı da belə bir şeyi qəbul eləmir. Bir var, nəsə üzbəüz söhbət eləyəsən, o söhbət münaqişəyə də çevrilə bilir. Amma hər halda bir var, insan təkbətək fikrini söylüyür, özünü dırnaq arası da olsa ifadə eləyir. Bir də var, yığışıb kimisə gözüm çıxdıya salarlar. Xoşa gəlməz hadisə baş verib və demək, bir məktəbli digərini döyüb, özə pis döyüb. Hamı burada bu hadisəni, təbii ki, pis deyirlər. Burada döyülən və döyən var, kimisə bəlkə də cəzalandıracaqlar. Amma zənnimcə orada mənim heç xoşuma gəlməyən üçüncü bir şəxs var. O üçüncü şəxs həmin hadisəni çəkəndir. Özü də orada hiss olunur ki, həmin o adam qızışdırır ikisini də.
Amma arxa planda qalır, onu görmürlər, onu cəzalandırmaq istəyən də deyəsən yoxdur. Yəni, indi onu deyirlər ki, müəllimənin sözündən belə çıxır ki, bəs iki telefon gətirib, birini təhvil verib, obrisini gizləyib. Bu deməkdir ki, yəni, bu əvvəlcədən bu hadisəyə hazırlaşırmış. Və bəlkə də, belə deyək, həmin hadisənin ən böyük günahkarı oldu. Nə düşünürsünüz ki, Mərhan? Çox sağ olun, əslində geniş yəni, giriş verdiniz. Üzr istəyirəm, bunun hüquqi aspektləri də var. Jurnalistlərimizin onu təqdim eləməyində qüsurlar da var, etik məqamlar var, çox şey var. Məsələ baş verəndə mən Azərbaycana yeni gəlmişdim, beynəlxalq bir tədbirdə iştirak edirdim və səhəri bu informasiyayla açdım ki, belə bir hadisə baş verib, amma hadisə əslində ayın 30-u baş vermişdi, yəni 5-ci gün baş vermişdi və bu hadisənin işıqlanması mətbuata, sosial şəbəkələrə, deyək ki, geniş auditoriyaya yayılması 1-ci gün oldu. Və dərhal həmin məktəbə getməyi biz düşündük. Həm İctimai Şuran sədri kimi mən, həm də üzvümüz getdik. Hadisəyə çox tərəfli baxış tələb olunur. Ümumiyyətlə, siz çox yaxşı giriş verdiniz ki, son zamanlar bullyinglə bağlı məlumatlar, bullying sözü çox hallanır və xüsusilə biz baxsaq ki, Azərbaycanda məktəb və təhsil sahəsində bullying nə zaman gündəmə gəldi, xatırlayırsınızsa Elina hadisəsi baş vermişdi və Elina intihar etdikdə onun qeydləri, gündəlikləri və ətrafındakı dostları da onu qeyd etdilər ki, bu uşaq digər uşaqlar tərəfindən, həm yaşıtlar tərəfindən bullyingə məruz qalıb. Çox təəssüf olsun ki, həyatını da itirdi. Bu məsələnin hüquqi tərəfi məndən hüquqşünas kimi, ixtisasım hüquqşünası soruşsanız, hüquqi tərəfi ədaləti bərqərar eləmədi, çox təəssüf olsun ki. Amma bu məsələni sanki o qızcığaz öz ölümü ilə çox mühüm bir məsələyə diqqətini çəkdi və bunun timsalında biz mobbing terminini eşitməyə başladıq, amma bullying həm yaşıddan, həm yaşda olunan zorakılıqdır və bunun formaları fərqlidir, psixoloji, fiziki, etinasız yanaşma və s. Sizin dediyiniz kimi gözümü çıxdıya salmaq bir nəfəri, amma mobbing özünün səlahiyyətindən, statusundan istifadə edərək yaş və yaxud vəzifə, tutaq ki, müəllimin uşağa qarşı etdiyi bu mobbingdir. Və təəssüf olsun ki, bunun hər ikisi paralel gedəndə nəticə özünü şiddət formasında göstərir. 112 nömrəli məktəb və konkret olaraq bu hadisə haqqında danışanda orada məsələ bundan ibarət ki, məktəbin direktoru həvalə ilə işləyir və o məktəbdə təlim-tərbiyə işləri üzrə müavin olubdur və əslində o prosesi çox yaxşı bilməlidir, təlim-tərbiyə məsələsini çox yaxşı bilməlidir. İddia olunur ki, tənəffüs zamanı baş veribdir bu son dərslərdə, amma tənəffüs kontrolsuz bir an demək deyil, yəni tənəffüs o demək deyil ki, öz başınalıqla səhv salınmasın ki, uşaqların tənəffüsü nəzarətsiz olmalıdır. Digər məsələ hadisənin kökünə baxanda həm zorakılığı törədən, həm zorakılığa uğrayan, həm də ki, zorakılığı işıqlandıran və digər bir tərəfdə var idi. Buna etinasız yanaşan uşaqlar. Yəni, digər sinif yoldaşları bu bullyingə göz yumurdu və bu bunu bir daha göstərir ki, təkrarlanmış zorakılıqdır və ən təhlükəli tərəfi zorakılığın normalara uyğun olduğunu qəbul etməkdir. Və biz məktəbə gedəndə həm məktəb heyəti ilə görüşdük, həm valideynlərlə görüşdük, həm də uşaqlarla görüşdük. Sinif 22 nəfərdən ibarət olan sinifdir. Biz bəzən deyirik ki, kollektiv böyük olanda müəllimlər çatdırmır, bu proses çətin gedir, amma 22 nəfər tam individuallığa şərait yaratmasa da, amma individual yanaşmanı göstərə biləcək bir imkana malikdir və eyni zamanda da məktəbin psixoloqu var. Məktəbin psixoloqu bu işləri aparacaq bilik və bacarıqda olmasına baxmayaraq təəssüf olsun ki, nə zorakılığı törədən, nə zorakılığa məruz qalan, nə də bunu işıqlandıran Elçin müəllimin dediyi kimi daha çox bu məsələni təşviq edən uşaqla bağlı heç bir psixoloji iş aparılmayıbdır. Məsələ həm də ondan ibarət ki,
biz təhsil müəssisəsində baş verdiyinə görə daha çox buna diqqət etdik. Bəs bu hadisə icmada baş versəydi, deyək, evlərinin qarşısında baş versəydi, blokda baş versəydi, yəni fərqi yoxdur, şiddət şiddətdir. Deməli, bu hər tərəflə ciddi iş aparılmalıdır. Mütləq şiddət göstərən uşaqların ciddi psixoloji və hətta mən deyərdim ki, psixoterapevtin iş aparılmalıdır. Mən həmin şagirdlə görüşəndə o məlumat verəndə özünə ziyan verməyə çalışırdı, incitməyə çalışırdı. Müxtəlif fiziki hərəkətlərlə biz bunu müşahidə edirik və hiss olunur ki, ailədən gələn dərin travmaları var. Zorakılığa məruz qalan uşağın heç bir reaksiya verməməsi, bəli, bir tərəfdən biz xoş qarşılayırıq bunu ki, şiddətə şiddətlə reaksiya verməyir, amma özünü qoruma vərdişi yoxdur və bu da eyni zamanda araşdıranda görürsən ki, ailənin təlqin etdiyi tərbiyə üsuludur. Amma bizim daha həm də üzərində durduğumuz o təşviqə gətirən uşağın da ciddi psixoloji rehabilitasiya ehtiyacı var. Ona görə ki, şiddətdən həzz alma hissləri var. Və ümumilikdə götürəndə bir daha... Rahatsız adam mazakizmə çevrilir. Yəni, buna çevrilməməyi üçün çox ciddi işlər görülməlidir və bəli, yetkinlik yaşına çatmayanlarda hüququn əli qolu o qədər açıq deyil, geniş deyil fəaliyyətlərdə. Amma şəxsən mən düşünürəm ki, mütləq həm inzibati formada, həm də digər alternativ formada bu uşaqlarla iş aparılmalıdır. Təkcə bu uşaqlardan söhbət getmir, Elçin müəllim. Bizim məktəblərin, müəssisələrin ciddi monitoringə ehtiyacı var. Və bu ciddi monitoringlə yanaşı çox ciddi psixoloji diaqnostikalar aparılmalıdır. Sadəcə bir misal deyəcəm. Təsəvvürünüzə gətirin, biz müzakirə edirik psixoloqla. Çox haqlı tərəfləri vardır. Onların deyir ki, bizim qaydamız budur ki, əsas dərs saatına mane olmamalıyıq. Həftədə 5 gün var. Yalnız 6-cı gün bunların o inkişaf xarakterli fəaliyyətlərinə icazə verilir. Amma bizim təhsil sistemi yenə qeyd edirəm ki, sırf ona yönəlməyib ki, biz Enişteyn yetişdirək. Yəni, 15 dəqiqə vaxt tapılmadı mı bu müddətdə kiçik psixoloji diaqnostikalar aparılsın və preventiv olaraq müəyyən edilsəydi ki, bu uşaq şiddətə meyillidir, çünki çox asanlıqla onu müəyyən etmək olur, adicə bir sorğu ilə və bununla iş əvvəlcədən aparılmalıdır. Amma çox təəssüf olsun ki, bizim hamımız ya reaktiv, ya da situativ reaksiya veririk hadisə baş verdikdən sonra. Başqa qeyd etdiyiniz tərəflərlə bağlı ciddi problem var idi, hüquqi problem. O da həm şiddət törədən, həm də şiddət göstərilən uşağın çox təəssüf edirəm ki, ciddi media qurumları tərəfindən də üzlərinin bağlanmadan verilməsi. Bu, özünün kökündə daha dərin problemlər gətirə bilər. İnternet elədir ki, Google-a girib istənilən vaxt axtaracaqlar və bu informasiya həmişə yaddaşda qalacaqdır. Bax, bunun məsuliyyətin məsələsi isə təəssüf olsun ki, cəmiyyəti demək olar ki, çox az müzakirə edilir. Buyurun. Mən sualım olacaqdır. Mən ümumiyyətlə səhər gələndə o uşağı haqqında oxudum. Onun ailə travmaları var idi, yəni ailə daxili problemi və məhli uşaqlarından danışdırmışdılar ki, bu biraz çətin tərbiyə olan uşaqdır. Siz də deyirsiniz ki, monitorinqlər aparılmalıdır. Mən bildiyimə görə təhsil ekspertləri davamlı məktəblərə gedir, monitorinqlər edir, yəni problemləri deyir. Siz ictimai şura olaraq, yəni hər dəfə gözləyirsiniz ki, hadisə baş versin, kimsə kimsəni bıçaqlasın, kimsə kimsəni döysün, sonra mı gedəsiniz, araşdırma aparasınız, yoxsa necə? Yəni bunu necə tənzimləyirsiniz? Mən sizə deyim, yəqin sizdə belə bir fikir formalaşıbdır, belə bir fikir yoxdur və ictimai şura haqqında sizə bir məlumat verim ki, ümumiyyətlə, ictimai şura nədir? İctimai şura, ictimai iştirakçılıq haqqında qanunun qəbulundan sonra yaranan bir qurumdur. İctimai əsaslarla fəaliyyət göstərir və bizim ictimai şuranın 9 üzvü var. Biz yanvar ayından fəaliyyət göstərdik və əgər mətbuatdan izləyirsinizsə, ən azı 4 böyük ictimai dinləmə keçirtmişik və regionlara monitoringə getmişik. Səhti analiz heç vaxt reallığı üzə çıxartmır. Dərin analiz aparmaq lazımdır və mən hüquqşünasam, psixoloq deyiləm, psixoloji diaqnostikanı mən apara bilmərəm. Bizim rolumuz ictimai şura olaraq o ekspertlərin və professional heyətin, həqiqi professional heyətin öz-özünü ekspert eləyənlərin yox, doğru diaqnostika aparmasıdır.
Çünki məktəblərin əksəriyyətində psixoloq var. 112 nömrəli məktəbdə konkret bu hadisə yalnız döyülmə faktının olduğunu göstərmir və İctimai Şuranın səhifəsində biz etdiyimiz tədbirləri hər dəfə qeyd edirik. Həm bu sahədə fəaliyyət göstərən qeyri-hökumət təşkilatları ilə görüşmüşük ki, onların özlərinin fəaliyyəti var və bizə dəstək versinlər onlar ki, tutaq ki, hərəsi bir məktəbdə iş aparsa, bu kifayət qədər dəstək vericisidir. Amma yenə də professionallıq məsələsi önəmlidir. Çünki bizim ifadə edəcəyimiz bir söz və yaxud doğru aparmayacağımız bir monitoring uşaqların həyatına təsir eləyəcəkdir. Biz oradan çıxıb gedəcəyik, amma uşaqlar orada qalacaq, icmada qalacaqdır. Və biz o dərəcədə professional yanaşmalıyıq bu məsələyə ki, sonraki olacaq ziyan və zərərlərdən özümüzü qoruyaq və uşaqları qoruyaq, əlbəttə ki, cəmiyyət olaraq. İkincisi, yəqin ki, xatırlayırsınız, jurnalistlərlə biz geniş bir görüş keçirdik və hal-hazırda hansı məsələlər, problemlər var, onu müzakirə elədik. Təhsil ekspertləri ilə ayrıca görüşlərimiz olub. Hal-hazırda bizim üzərində işlədiyimiz böyük bir layihə var. Məktəb, ailə və icma modeli. Necə biz edək ki, bax, bu formada olan hadisələr məktəblərin öz daxilində həll olunacaq mexanizmin qursun. Çünki bir nəfər, bir ekspert, 10 ekspert, 20 ekspert bunu çatdıracaq gücdə deyil. Siz təsəvvürünüzə gətirin ki, Təhsil Nazirliyi çox böyük qurumdur da. Bilirsiniz ki, böyük bir qurumdur, agentlikləri var daxilində, təhsil institutları var daxilində, hər sahə ayrı-ayrılıqda məsul olan insanlar var. İndi belə bir sizin dediyinizdən belə çıxır ki, onlar işin nöqtəsindən gəlmir və ki, belə hallar olur. Son zamanlar, son bir ildə mən bıçaq, nə qədər məktəbdə bıçaqlanma hadisəsi görmüşük? Yəni, bunlar niyə baş verir? Əgər iş görülürsə, yəni nəticə niyə mənfiyə gedir hər dəfə, çoxalır? Yəni, bilmirəm. Yəni, yox, bu əvvəl də baş veribdir. Bu hadisələr əvvəl baş verib. Sadəcə biz bunun işıqlanmasını daha çox görürük. Və biz görürük ki, daha çox sosial şəbəkələrdə bunlar müzakirə olunur. Amma faizə böləndə həmin o hadisələri statistikaya baxanda, o statistika elə də belə artan xətt üzrə getmir. Yəni, bunun müzakirəsi, ictimailəşməsi, məsələn, mən sizə adi bir şey deyim, siz bilirsiniz ki, dərsdə texnologiya dərsi keçirilir də, texnologiya var məktəbdə. Texnologiyada bizim uşaqlarımız da təhsil alır, mənim bir övladım hələ məktəblidir. Texnologiya dərsində uşaqlar müxtəlif yeməklər də bişirirlər, müxtəlif salatlar düzəldirlər. O dərslərdən birində uşaqlar paylaşım eləyib, hamı bunu belə qələmə verir ki, məktəb yumurta, pomidor bişirilən yerdir. Xeyr, onlar dərsdədir, o dərsdir, o dərs vəsaitinin bir hissəsidir. Onu çatdırmaq önəmlidir ki, necə çatdırılır cəmiyyətə. Məsələ bundan ibarətdir ki, biz bir məsələni bir istiqamətdə baxa bilmərik. Bunun digər tərəflərinə də düşünməliyik ki, bu hadisə niyə indi baş verir? Dünənə kimi bağçalar kimin tabeliyində idi? Hansı qurumun tabeliyində idi? Yerli icranın düzdür. Və deyək ki, elm sahəsi daha çox hansı qurumun tabeliyində idi? AMIA-nın düzdür. Yeni Elm və Təhsil Nazirliyi yarananda mənim şəxsən özümə çoxlu müraciət olundu ki, elm sahəsində nə etməyi düşünürsünüz? Bu cəmi 2 ay keçib bunun yaranmasından və buna konseptual yanaşmanı 2 ay tələb etmirlərsə, amma bunu illərlə Amerikadan tələb olunmayıb bu. Yəni, bunu demək istəyirəm ki, hər şeyi bir qurumun üzərinə atmaq olmaz və biz ona görə maibi inkişaf elətdirmək istəyirik ki, icma anlasın ki, təhsil nə nazirliyindir, nə məktəbindir, nə direktorundur. Təhsil hamımızındır, təhsil bütün icmanındır və biz özümüz öz məsuliyyətimizi dərk eləyək. Məsələn, nazirlik antibullying siyasətinə başlayacaqdır. Hər məktəbin özünün antibullying siyasəti olacaqdır ki, bununla mübarizəni aparmaq üçün hansı preventiv işləri görsün, hansı işləri necə baş verəndən sonra həll eləsin. Mən elə gəlir ki, bu baş verəndən sonra müəyyən məsələlər daha asan həll olunacaqdır, daha yaxşı bir mexanizmlər olacaqdır və məndən şəxsən soruşursa bu cür problemlər olacaqdır. Yəni, bu o demək deyil ki, bu bir problemlə yekunlaşacaqdır. Xeyr, çoxlu sayda uşaqlar var, çoxlu sayda məktəblər var. Bu hadisə tək məktəbdə baş verir. Çox təəssüf olsun ki, icmada da baş verir. Elmin, buyurun. Təşəkkür edirəm, Elçin müəllim. Burada əslində bir uşağın digər uşağa qarşı bullyingi, ona qarşı zorakılıq tətbiq etməsi məsələnin görünən tərəfidir. Görünməyən tərəflərdə nə üzə çıxdı?
şəxsən mənim qənaətimə görə birinci, yəni deviant qrupa aid olan şagird, yəni çətin tərbiyə olunan şagirdlərdən iş mexanizmi necə aparılmalıdır? Deməli, bu istiqamətdə boşluğu var. Bu bir. İkincisi, bəyək siz də dediniz, mən sizlə razıyam bu məqama görə, məktəb psixoloqlarının, yəni təhsil müəssisəsində bu işləri məsul şəxslərin işlərinin formallığı. Çox təəssüf ki, bu belədir. Üçüncü, zorakılığa uğrayan, şiddətə məruz qalan uşağın simasında görürük ki, indiki gənclərin, təbii, indi eyniləşdirmək mümkün, bəlkə onun subyektiv yanaşması idi o. Amma hər bir halda bu təkcə bu hadisə deyil ki, indi dəfələrlə olub ki, siz dediniz kimi reaksiyasızlıq var burada, yəni xarakterisizlik yaranıb. Bugünkü bizim yeniyetmələrdə, sabahın gənclərində, sabahın əsgərlərində xarakterisizlik formalaşır. Bu üç boşluq üzə çıxdı. Dördüncü nə demək olar? Məsələn, məktəblinin dostu vəzifəsini icra edən şəxslər də demək olar. Təlim tərbiyə üzrə direktor müavininin vəzifəsini demək olar. Uzatmayaq bunu. Bu üç istiqamətdə Günel xanım, kifayət qədər bir hadisə, bir uşağın, yəni çətin tərbiyə olunan bir gəncin törətdiyi hadisə bu üç istiqamətdə boşluğu üzə çıxartdı. İndi mən məsələni qarışdırmaq istəmirəm. Elə sırayla sizdən bu istiqamətlərdə münasibət bildirmənizi xahiş edəcəyəm. Birinci şəxsən məktəb psixoloqlarından başlamanızı istərdim. Bu qanuna əsasən hər 500 uşağa bir məktəb psixoloqu düşür. İndi bu 1000 isə 2 olacaq, 1500 isə 3 olacaq. Şəxsən mən bilmirəm 112 sayda uşaq sayı nə qədər, sayılıdır uşaq sayı nə qədərdir. Məlumatsızam buna görə. Hə, o demək ki, 2 məktəb psixoloqu olmalıdır. Bəli, məktəb psixoloqunun hüquq və səlahiyyətlərində siz dediniz ki, ailəsində problem var və s. O araşdırmalıdır, hər bir şagirdin şəxsi dəftəri tutulmalıdır, müəyyən bir işlər görülməlidir, o məktəb rəhbərinə təqdim olunmalıdır və s. Mən vaxtınızı almaq istəmirəm. Bu formallıq nə qədər davam edəcək? Formallıq qoyduq bir kənara, siz dediniz ki, biz üzə çıxartdıq ki, məktəb psixoloqu nə şiddəti törədənlə, nə də ona məruz qalanla yenə də bir söhbət etməyibdir. Axı, bu kütləviləşir və buna qədər də olub və bundan sonra da olacaq. Çox xahiş edərdim ki, bu üç detalın elə ən acınacaqlısından başlayaq. Əslində, hadisə baş verəndən sonra psixoloq sözsüz ki, söhbət aparıbdır. Mənim qeyd etdiyim odur ki, baxmayaraq ki, şiddətə bu qədər meyilli idi uşaq, o hansısa bir psixoloji diaqnostikada çıxmamışdı, çünki aparılmayıb. Psixoloji diaqnostika aparılmayıb. Məsələn, müəllimlərin dedikləri sözlər o idi ki, sinif sakit sinifdir, biz sinifdən belə bir şey gözləmirdik, amma sinif sakit sinifdir deyib bunu etməmək doğru deyil. Mən baxdım psixoloqun kitabçasına, orada demək olar ki, 80% qeydiyyat davranış pozuqluğudur. Amma davranış pozuqluğu çox geniş anlayışdır da, konkret olaraq özünü nədə göstərir, bu nəyə görə bunun davranışında müəyyən problemlər var, digər uşaqlarla bağlı o fail və açıq formal yanaşma var. Bizim üçün fail kimi gördüklərimiz insan həyatıdır da, onu daha dərin araşdırmaq lazımdır. Və təəssüf olsun ki, hər valideynində özəl və klinik psixoloqa müraciət etmək kimi bir lüksü yoxdur. Bu, biraz bilirsiniz, həm də nə ilə əlaqəlidir. Məktəb psixoloqlarının özlərinin obyektiv tərəfləri var. Deyirlər ki, biz psixologiyanı qurtaran uşaqlar elçiməm, gəlmək istəmirlər məktəb psixoloqu, olmaq istəmirlər. Çünki klinik psixoloqdan daha çox maliyyə qazanırlar onlar, nəinki məktəb psixoloqu olaraq və məktəb psixoloqu daha çox iş tələb eləyən, maştab tələb eləyən bir məsələdir. Ona görə onlar hansısa klinikada öz işlərini qurub, hansısa klinikada psixoloq kimi fəaliyyət göstərməkləri onlara daha normaldır. Ona görə bunu əvvəlcədən qəbul eləyək ki, o professionallıq məsələsi elə başından sual altında olur. Mən deməzdim ki, hamısı qeyri-professionaldır. Xeyr, kifayət qədər, hətta bu məktəbdə məktəb psixoloqu kifayət qədər professional idi. Sadəcə onların obyektiv olaraq qaldırdığı məsələ var ki, bizim əsas dərs prosesinə mane ola bilmərik. Amma bunu da biz sərbəstliyi vermək istəyirik ki, məktəb özü qərar versin ki, mən tutaq ki, riyaziyyatdan hansısa ağır mövzunu keçməyim,
onsuz da uşaqların psixologiyasına nasıldır? Müasir təhsil nəyi deyir? Psixoloji durumu adekvat və psixoloji durumu normal olan insanlar məlumatı qavrayır, alır bu məlumatı. Və biz həm də biraz sual altındadır da, bizim o riyaziyyat dərsimizin keçmək keyfiyyəti də sual altındadır ki, sən 15 dəqiqə onlara o, necə deyim, qeyri-adi bir bilik vermirsən. Yəni, bunu məktəb özü daxilində həll etməlidir psixologla birgə və İnanın mənə ki, iki psixolog olsa da bu problem həll olunmayacaq, üç psixolog da olsa problem həll olunmayacaq. Sadəcə həm ibtidai siniflərə, həm ibtidai sinifdən sonra 9-cu sinifdə də yeni yetmə yaşlarıdır, biraz deyək, el dilində qanlarının qaynayan vaxtlarıdır. Bunlara yanaşma fərqli olmalıdır. Bax, o yanaşmanı təəssüf olsun ki, mən hiss eləmədim hazırki situasiyada. Və yaxud Elçin müəllim çox gözəl dedi ki, iki telefon gətiribdi. Bir de, deməli, telefon olmasaydı, bu proses çəkilməsəydi, onsuz da bu proses baş verəcəkdi. Çünki araşdırma onu göstərir ki, hazırlaşıblar bu prosesə. Yəni, zorakılığı törədən insan çoxdan belə bir fikrim vardı, açıqlamasını verir. Bunu göstərir ki, bu hazırlıq prosesi gedir. Əgər ilkin səhti analizdə biz onu hiss eləyiriksə, psixoloq onu hiss etməlidir. Və bu göstəriş gözləməməlidir onlar ki, mənə mərkəzdən xəbər gəlsin ki, bugün get dərslərə gir, bugün sən bunu et. Bunu paylaşacaq, müəllim kollektivinlə, özləri ilə bölüşdürəcək, prioritetləşdirəcək ki, bizim üçün nə önəmlidir. Söhbət tək bu məktəbdən getmir. Digər məktəblər üçün də bax, bu hal bir dərs çıxarılası haldır həm də. Ki, biz nəyi yenidən başlayaq, necə müəyyən edək. Siz bilirsiniz ki, ibtidai sinif uşaqlarında psixoloji diagnostika tamamilə başqa cür aparılmalıdır da. Çünki onların hələ yazmaq, bozmaq qabiliyyətləri təzə formalaşmıyor. Bilirsiniz nə qədər orada problem var. Məsələn, məndən soruşurlar ki, beynəlxalq məsələlər necə tənzimlənir? Bir misal deyim sizə. Məsələn, Estoniyada müəllim sinifə girirsə, hiss eləyirsə ki, onun sinifində bir uşaq zorakılıq qurbanıdır və yaxud hansısa davranışlarında bir dəyişiklik var, əgər onu həm məktəb direktoruna, həm polisə xəbər vermirsə, o cinayət məsuliyyətinə cəlb olunur. Yəni, belə tənzimlənən müxtəlif metodlar və formalar var. Biz hələ məktəbdə baş verən hadisəni danışırıq, İlkin müəllim. Amma evdə baş verən o şiddətin üzə çıxarılmasını danışmaq lazım idi əslində. Biz onları müəyyənləşdirməliyik. Çünki kökünə gedəndə görürük ki, bəli, xanım da qeyd elədi, ailədən aldığı travmalar var. Şiddət gördüyü üçün onu şiddət formasında göstərmək istəyir. Və biz hətta sığortalanmamışıq ki, o prosesin iştirakçısı olan digər uşaqlar necə reaksiya verəcək. Mən Elena hadisəsi baş verəndə bullyinglə bağlı bir araşdırma oxumuşdum. Beynəlxalq bir təhsil araşdırmacısının əsərini oxumuşdum. Onun çox qəribə bir hekayəsi var. Psixoterapevt dostuna müraciət edənlərdən biri vaxtında məktəbdə bullyingin şahidi olub, amma reaksiya verməyən idi və o özünə qəsdə cəhd eləmişdi. Və soruşanda ki, buna niyə cəhd eləmişdin? Dedi ki, mən onun vicdan əzabını çəkirəm ki, mən buna mane ola bilərdim, amma mane olmadım. Biz danışırıq konkret o iştirakçılardan, bəs digər uşaqların bu məsələyə reaksiyası, sonra da həmin icmanın reaksiyası necə olacaq və bu onu göstərir ki, yalnız təhsil, tərbiyə və psixoloji yanaşmada biz işləməməliyik. Belə bir məqam çıxır orada. İndi siz söylədiniz ki, psixoloq 15 dəqiqə nə edə bilər, yaxud dərslərə mane olmamaq məsələsi. Mən belə düşünürəm ki, psixoloqlara burada müəllimlər yardım etməlidir. Nə mənada? Mən pedagoji institut bitirmişəm. Bizdə psixologiya kursu da var idi. Müəllim bir şeydir, bir də var pedagog. Pedagog həm də psixoloq olmalıdır. Müəllim əgər doğrudan da müəllimdirsə, o sinfi tanımalıdır. Hər bir uşağın nəyə qadir olduğunu bilmir. Söhbət onun tək biliklərindən getmir, qabiliyyətlərindən getmir. Söhbət xasiyyətdən də gedir. Hər bir uşağın xasiyyəti necədir? İndi deyilir ki, zorakılığa meyilliymiş.
Mən onu enerji sayıram. Onun enerjisini düzgün istiqamətləndirsəydilər, yaxud onu hardasa bir, nə bilim, idmana qoysaydılar, o enerjini başqa cür çıxarda bilsəydi, yəni müxtəlif idman növləri var. Necə düşünürsünüz? Bizdə ümumiyyətlə məktəbdə idman məsələsi necədir? Çox, çox təəssüf olsun ki, məsələn, ibtidai siniflərdə ümumiyyətlə bu çox yoxdur vəziyyətindədir və mən ilk bu MAİB layihəsindən sonra düşünürəm ki, fiziki tərbiyə ilə bağlı mütləq ictimai şura bir deyək ki, lobiçiliklə məşğul olmalıdır. Siz təsəvvürə gətirin ki, ibtidai siniflər var, uşaqları tərpənməyə qoymur müəllim. İdman dərsində də riyaziyyat keçir. Yox, bizi belə oturdurmalar. Yaxud mütləq belə oturmalıyıq. 45 dəqiqə belə oturmalıyıq. Biz siz Elçin müəllim, indi o 45 dəqiqəni daha keçibdir. Çox təəssüf olsun ki, deyir ki, mən riyaziyyatdan çatdırmıram mövzuları. Həm belə oturmalısınız, həm də tənəffüsdə tərpənməyin. Oturduğunuz yerdə də yeməyi yiyin, çalışın da tökməyin. Yəni, açığı indiki vəziyyət biraz daha gərgindir. Mən indi müəyyən bir, çox az bir hissə sovet təhsilinə düşüb. Daha sonra isə mən özümü çox şanslı hiss edirəm ki, Avropa liseyində oxumuşam. Orada yanaşma fərqli olub. Orada insana şəxsiyyət yanaşması var idi. Söhbət tək çox mükəmməl bilik verməkdən getmirdi. Eyni zamanda bacarıqlara əsaslanan, səriştəyə əsaslanan, halbuki biz indi 2022-ci ildə müzakirə edirik ki, səriştəyə əsaslanan təhsil modelini tətbiq etməliyik. Amma biz bunu indi şanslı olmuşuq ki, 94-95-ci ildə bu modellə tanış olmuşduq. Amma İbtidai sinif düşünün də 6-7 yaşlı uşağı bir çərçivəyə salırlar və hiperaktiv uşaqlar var, hərəkətli uşaqlar var və biz gördük ki, uşaqların çoxu daha çox hərəkətlidirlər. Onları limitləşdiririk, qəlibləşdiririk və bu qəlibləşdirməyin nəticəsi də sonradan özünü nədə göstərir? Mənə yuxarı sinif müəllimlərinin şikayəti ondan ibarətdir ki, İbtidai sinifdən gələndə elə bil o zəncirləri açılmış formada uşaqlar sinifə girir. Və bu da təbiidir də, bu qədər məhdudlaşdırmaq olmaz axı uşaqları. Demək ol, biz sağlam təhsillər keçmişdik də, yadınıza gəlir, belə bir layihə var idi, sağlam təhsil. Orada bir 15 dəqiqədən bir durub hərəkətlik eləyirdi. Bu, onun fiziki göstəricilərinə də təsir eləyir. Baxın, bizim uşaqlarda müzakirə etmirik mi öz aramızdakı cırlaşma gedir? Bəs bunların qan dövranı getmir. Bunları sən bir yerdə tutursan, gedir sən evə, valideyn də deyir, otur dərsi belə, oturub dərsini eləyir, bəs bu uşaq hərəkəti nə zaman eləsin? Bax, bu məsələdir ki, mənim şəxsən narahat eləyən məqamlardan biri bu idman dərsində həm enerjisini çıxartsın, həm hərəkətli olsun. Məsələn, mən misal çəkirəm bəzən ki, bir xarici səfərlərimin birində bir məktəbə getmişdim. Belə bir, deyək ki, vedrəyə oxşayan böyük bir yer qoymuşdu. İçində qum var idi, amma belə daş qum var oxşayan. Soruşdum ki, o nədir? Dedi, uşaqlar gəlib onu qarışdırırlar, enerjilərini çıxardırlar. Stres otaqları var. Bəli, əlləri. Stres otaqları var orada, streslərini çıxartmaq istəyirlər. Dincəlmək otaqları var. Çox təəssüf olsun ki, bizim uşaqlar üçün bu şərait yoxdur. Yuxarı sinifə qalxdıqca müəyyən idman dərsləri keçirilir, amma onun forması da fərqli olmalıdır. Məsələn, bayaq qeyd etdiyiniz kimi bilmək lazımdır ki, bu uşağın o enerjisindən, hərəkətindən hiss eləyərək yönəltmək lazımdır. Valideynlə də danışmaq lazımdır. Valideynin açığı çoxunun imkanı yoxdur da. Gəlin belə danışaq ki, fiziki, məsələn, futbola gedirlər, judoya gedirlər, onlar da kifayət qədər maliyyədir. Bəli, pul tələb eləyir. Məsələn, gedən kimi mən öz övladımdan bilirəm, geyim tələb olunur, oradakı müəyyən, deyək ki, nələrsə almalıdır bu. Və bu hamımızda yoxdur. Fiziki tərbiyə müəllimləri üçün belə bir şərait yaradılsa ki, o uşaqlarla məşğul olsun, əvvəlki qaydalar var idi ki, bunlar belə yadınıza gəlir əvvəl belə geri qalan uşaqlarla dərsdən sonra müəllimlər müəyyən qədər məşğul olurdular. Və bunu formalaşdırmaq lazımdır. Hal-hazırda sözün açığı düşünmürəm ki, kifayət qədər ona resurs var, amma bunu başlamaq lazımdır, etmək lazımdır. Fiziki, məhz o enerjini çıxartmamaq yuxarı sinifdə də uşaqlar idman bir dərsdir də, yəni həftədə 2 dəfə keçirilir. Və adətən bu arxa-arxaya olan günlər olur. Məsələn, bunu həftənin əvvəli və axırına yaxın etsəydilər, bəlkə o daha
doğru olardı. Razıyam sizlən ki, bu zəif tərəfdir və düşünürəm ki, növbəti bizim Mayıbdan sonra başlayacağımız məsələ bu olmalıdır. Başqa məsələ, mənə bütün yay dövründə idman müəllimləri şikayət edirdilər ki, otaqlarımızın şəraiti yaxşı deyil. Orada kifayət qədər avadanlıqlar yoxdur ki, biz o uşaqları cəlb eləyək. Düzdür, bəzilərini həll eləməyə çalışdıq, amma bu efirdən həm də istifadə eləmək istəyirəm ki, yəni icmanı, özəl sektoru, ümumiyyətlə bu təhsildə maraqlı olan insanları cəlb edək məktəbə, yəni məktəbə qaytaraq, o məktəbin nüfuzunu qaldıraq. O qədər modeli var, biz həmişə misal gətirəndə niyə xaricdən gətirək? Düzdür, Azərbaycanda da bir neçə model var ki, özəl şirkətlər həmin o məktəbin idman zallarını düzəldiblər. Demək, Sovet dövründə müəyyən, belə deyək, məktəblərdə və müəyyən sinifləri bəlkə də nəsə nümunəvi olaraq hansısa o zamanki belə deyək, ibtidai kompüterə bənzər bir şeylərlə tərhiz edirdilər. Amma sonradan bilirsiniz, 1-2 dərsdən sonra onlara toxunmağa icazə vermirdilər. Yəni. İndinin özündə də mən məsələn müəyyən indi dəqiq ad demək düzgün deyil. Amma belə nümunələr var ki, hətta ali məktəblərdə belə gözəl üzgüçülü hovuzları olur, amma ağzı bağlıdır. Tələbələr o imkanlardan, o şəraitdən istifadə edə bilmirlər. Bizə təəssüf ki, belə deyək, tək söhbət təhsildən getmir. Ümumən nə isə göstərmək, nə isə gözə soxmaq xatirinə biz bir şey eləyirik. Hə, bundan bizdə də var, amma heç kim istifadə eləmir. Toxunmayın. Yəni, belə problemlər çoxdur. Sözünüzü kəsdim mən sizin. Yox, yox. Yəni, sizin sözünüzə də qüvvət, yanaşmamız dəyişməlidir də bu məsələlərə. Biz yanaşmamızı dəyişməliyik. Həm də bir də mən sizə deyim də, çox gözəl otaqlarda təhsil almaq, çox gözəl avadanlıqların olmağı təhsilin keyfiyyətinə tam da keyfiyyəti deyil, elə. Bəli, xidmət göstərir keyfiyyətinin artmağını. Amma mənim özümün təhsil aldığım dövrdə orta məktəbim, yəni litsey, Rastrapoviç küçəsində yerləşirdi. Mən öz övladlarıma da danışıram ki, hansı çətinliklərindən evdən ora gedirdim. Çünki indi şikayətlənirlər ki, hazırlıqlara gedirik, çox az bir məsafəni, deyək ki, maşınla getsələr də indiki uşaqlarımız şikayətlənir. Amma təsəmsə getirin, bir neçə vasitədən istifadə edərək ora gedirdik və çox salxıq bir binası var idi. Amma təhsil o qədər gözəl verilirdi ki, hətta hüquq təhsili alacağımı bilə-bilə mən digər texniki fənləri də oxuyurdum. Çünki müəllimin avtoriteti var idi. O müəllimi sevirdik biz. Biz o dərsi müəllimə olan sevgimizdən öyrənirdik. Hamının şikayət elədiyi adətən kimya, fizika dərsləri var da ki, uşaqlar deyir ki, biz bunu gec qavrayırıq. Amma müəllim ona o qədər doğru formada, o qədər sevdirərək keçə bilirdi ki, sərtlik yox idi mi, var idi Elçin müəllim. O qədər belə indiki gözlədiyimiz kimi o Hollywood gülüşü yox idi müəllimlərimizin üzündə. Onda da sərt idilər, onda da ciddi idilər. Amma o sevgini uşaqda yarada bilirdilər, maraqlandıra bilirdilər dərsə, izah edirdilər, şəxsiyyət kimi yetişməsinə kömək edirdilər. Çox təəssüf olsun, bugün biz bullyingdən danışırıq, amma mobbingin daha pis formalarını biz görürük. Bəyən müəllimlər uşaqlara şəxsiyyətinə hamısını demirəm, amma bu faktlar var. Şəxsiyyətinə hörmət edərək mi davranır? Təəssüf olsun ki, xeyir. Hələ də biz bu bölgüdən çıxa bilməmişik ki, yaxşı oxuyanlar qabaqda otursun, pis oxuyanlar arxada otursun. Biz bu bölgünü aşmamışıq. Hələ də biz o modelli, birgə iştirak, qrupda müzakirə, uşaqların hər birinin prosesə iştiraki modelini formalaşdıra bilməmişik. Buna yanaşma və yaxud da ki, bunu formalaşdırmaq üçün bəzi məktəblər var ki, bunu heç formalaşdıra da bilməyəcək. Məsələn, Xırdalan və Abşeron rayonunda bu yay mənə dayanmadan uşaqlarını məktəbə qeydiyyata aldıra bilmədikləri ilə bağlı şikayətlər daxil olub. Qeyri-bərabər tikililər var, qeyri-bərabər sayda insanlar orada yerləşib. Və o insanlar yerləşəndə məktəbin kapasitəsi də o uşaqları qəbul edəcək formada deyil. Və biz, deyək ki, yeni tikili tikən bizim
sahibkarlar, tikirlər çox gözəl binalar, çox satırlar, amma düşünmürlər onlar ki, bəs bu uşaqlar burada yaşayan uşaqlar harada təhsil alacaqlar? Bu məktəb bunu, ona görə 45 nəfər uşaq sinifdə təhsil alır. O 45 nəfər uşağa bizim müəllimdən də individual yanaşma tələb etməyimiz çox biraz ədalətsiz olacaqdır. Bizdə 56 nəfər birinci sinifdə, amma 10-cu sinifi 32 nəfər bitirdik. Bəli. Yəni bu yanaşma, ümumiyyətlə sizin dediyiniz kimi, məsələn, bugün STEM layihələri həyata keçirilir, STEM dərsi keçirilir. Uşaqlar elə həvəslə gedirlər ona. Niyə ki, STEM dərsi olaraq imkan, bəli, fərqli model yaratdı və o uşaqlar Təhsil Nazirliyi ildə bir dəfə müəllimlər üçün və məktəblər üçün qrant elan eləyir. Həmin o məktəblər o qrant elanına müraciət edirlər, müəllimlər öz şagirdləri ilə birlikdə layihə verirlər. Və görürük ki, doğrudan da yaxşı modellər var. Məsələn, məktəblərin birində uşaqlar bir avadanlıq düzəltmişdilər, uçan bir avadanlıq idi, metallara həssas olduğu yerdə reaksiya verildi. Bəlkə bu gələcəkdə bizim minaların axtarılması üçün istifadə olunan bir model olacaqdır. Və bunun üzərində durub biz işləməliyik bu uşaqlarla, amma mən yenə də onu düşünürəm ki, biz o, məsələn, ingilisində knowledge abilities ayrıca bölünür bizdə. Biz o biliklə yanaşı, bacarıq və səriştəyə, uşağı düzgün qiymətləndirməyə yönəlik etsək təhsili, məncə nəticəni əldə eləyəcəyik. Buyurun. Siz Avropa liseyini nümunə çəkirsiniz. Əslində, çox yəni, müsbət və yaxşı bir nümunədir də. Mən briefinglərin birində Təhsil Nazirliyinə də təklif elədim ki, bu cür yaxşı nümunələr varsa, orta məktəblərdə də, adi məktəblərdə də müəllimlər təlimlərə cəlb olunsun və həmin model məktəblərdə istifadə olunsun da. Tembu ilə yəni, bu yaxınlarda nəzərə alsaq ki, müəllimlər sertifikasiyadan keçdi və ikinci mərhələdə müsahibə mərhələsi idi. Yəni, ən azı müəllimləri o istiqamətdə yönləndirmək olardı. Bax, siz bayaq qeyd edirsiniz ki, məktəblərdə idman zalı yoxdur, hətta idman dərslərində uşaqlara riyaziyyat dərsi keçirlər. Yəni, dediklərinizi mən tam olaraq tanıdığım bir məktəbdə var və ibtidai sinif uşaqları tərpənmədən, yəni o vəziyyətdə otururlar. Uşaq da, yəni bu hərəkət eləməlidir, tembol birinci sinifə gəlir, bu uşaq nizamlanmalıdır. Tədricən bunu anlayıncaya qədər, yəni bir xeyli zaman lazımdır da. Bunun üçün yəni neynəmək lazımdır, kim işləməlidir? Bir də mən təklif eləyərdim ki, məsələn, ölkədə elə qurumlar var ki, uşaqlarla, ailələrlə işləyirlər, amma onların fəaliyyəti nədən ibarətdir? Mediyaya ancaq açıqlama verməkdən ibarətdir və bununla kifayətlənirlər ki, işini bitirmiş olurlar. Amma mən təklif eləyərdim ki, bu cür qurumlar Təhsil Nazirliyi ilə paralel olaraq işləsinlər və hər kəs işini toplum şəkildə bir yerə qoysa, hər ağıldan, beyindən bir məsul gəlsə və çox gözəl nəticə də olar. Amma bir açıqlama verməklə işini bitirirlərsə və biz hələ belə çox bıçaqlanmalar görəcəyik, çox döyülmələr görəcəyik. Heç bir nəticədə almayacaq. Çox razıyam, tək bu sahədə deyil, ümumiyyətlə qurumlar arası koordinasiya zəifdir. Zəif. Razıyam sizlə ki, qurum. Məsələn, bir misal çəkimdə biz deyirik ki, ucqar kəndlərə və rayonlara, regionlara niyə müəllimlər getmir? Siz təsəvvürünüzə gətirin ki, seçim verilir, yəqin ki, şahid olmuşsunuz bunu, elektrondur, hər şey elektronlaşıb, məktəbə qəbuldur, uşağın elektronlaşıb, müəllimin işə götürülməsi də elektronlaşıb, elektron formada, bəli, vakansiyanı seçir, hansısa bir kənddən, ora qəbul balı aşağı olsa da götürdüklərinə görə, çünki həmin o yerdə o uşaq yoxdur və gedir, müəyyən bir müddət işləyir, qadınsa o analıq məzuniyyətinə çıxır və uzun müddət o uşaqlar o müəllimsiz qalır və yaxud öz yerini dəyişməsi üçün dəfələrinə müraciət edir. Bax, bu cür hallar da var. Sertifikasiya məsələsi bölüm bir neçə hissəyə sualınızı. Sertifikasiya məsələsi həm biliyin yoxlanılması idi. Yəqin ki, indi çox müzakirə olundu. Cənab Nazir o sözləri doğru yazmayan və qiymətləndirmədə ki, real vəziyyəti göstərdi. Amma bizim təəssüf olsun ki, sosial şəbəkələr ancaq ona fokuslandı. Biz o sözləri o qədər müzakirə elədik ki, bildiyimizi də deyəsiniz, unutulamışsınız. Mahiyyət biraz kənarda qaldı, sözün açığı. Mahiyyət kənarda qaldı və mən əminəm ki, bizim heç birimiz istəmərik ki, bizim övladımıza pambıq sözünü səhv deyən müəllim dəstəsində. Yəni, bunu biz heç birimiz istəmərik, çünki ilk ibtidai sinif müəllimlərindən söhbət gedirdi. Və söhbət təkcə yanaşmada pambıqdan ibadət deyil idi, əzizlərim. Söhbət ondan idi ki, mən müsahibə mərhələsində o müəllimlərin bullyinglə bağlı, davranışla bağlı, şəxsiyyət yetişməsinə yönəlik, vətəndaş
yetişməsinə yönelik olan suallarına da biz qulaq asırdıq. Çox ciddi problemler var və bu problemler necəsə həll olunmalıdır. Sürətli şəkildə təlimlərə cəlb olunub, bəzi təhsil institutu bilirsiniz ki, ancaq təlim və bu proseslə məşğuldur o qurum. Amma faiz nisbətində dəyişiklik qənaət bəxş deyil mənə görə, ictimai şura olaraq mənə görə bu qənaət bəxş deyil. Və yaxud bu çıxış yolu nədən ibarətdir? Məsələn, bu müəllimlər siz üçün niyə regiona gedib təlim işləməyə, müəllim kimi fəaliyyətə maraqlı deyilir? Çünki sosial təminatları ona yol vermir. Bax, sizin dediyiniz məsələ meydana çıxır. Burada təhsil, sosial təminat, yəni Sosial Müdafiə Nazirliyi, digər məsələlərdə ailə, qadın, uşaq məsələləri üzrə Dövlət Komitəsi, əlaqəli bu qurumlar birlikdə işləməlidir. Mənim kənardan baxışım və qiymətləndirməm, indi yəqin ki, dövlət qurumları, dövlət orqanları bunu belə olmadığını iddia edəcəklər, amma bu koordinasiya o qədər sıx deyil. Koordinasiya yoxdur, seçim yoxdur. Siz bir gənc 22-23 yaşlı müəlliməni yaxşı təhsil alıb və siz bunu göndərirsiniz, indi deyək ki, regionun birinin adını çəkir. Tutaq ki, Şəkiyə kənd məktəblərinin birinə və yaxud Qazağa kənd məktəblərinin birinə. Onun üçün hansı alternativləri var o kənddə? Onu necə maraqlandıra bilərik ki, biz getsin? Orada bəli, nümunə var. Məsələn, bizim Leyla müəllimə nümunəmiz var. Cənubda, Lənkəranda, Dağ kəndində çox gözəl bir nümunə qoyur. Bu nümunələr çox azdır, amma onlar üçün o alternativləri formalaşdırmır. Axı, bu da tək təhsil nazirliyinin işi deyil də. Tək təhsil nazirliyi gedib orada onun evlə təminatı, yaşama yeri ilə təminatı və verilən maaş da bəllidir. Bilirsiniz ki, maaş çox da yuxarı bir maaş deyil. Bunun bu əlaqənin itməməsi üçün dövlət qurumları bir arada koordinasiyasını gücləndirməlidir. Üzr istəyirəm, Günel xanım, maraqlı detala toxundunuz, amma biz Azər Təhsil Portalı olaraq müəllimlərlə bağlı müsabiqə keçirəndə artıq 14-cü ildir ki, biz bunu həyata keçirəcəyik. Biz kifayət qədər, yəni ucqar kəndlərdə, dediniz məsələn, razıyam öz yerində, koordinasiyalılıq, alternativlik öz yerində, mən tam razıyam. Orada səhhətini itirmiş müəllimləri tanıyırıq şəxsən. Bu gün də bizim onlarla dostluq münasibətlərimiz var hətta. Məsələ ondan ibarət deyil. Yəni, həqiqətən ucqarlarda dərsə pedagoji baxımdan yeniliklər gətirən, yeni metodlar gətirən bizim müəllimlərimiz çoxdur. Yəni, bəyək adını çəkdiyiniz sənə xanım düşünmürəm ki, yəni, pedagoji əsaslı nümunə ola bilər. Sadəcə yenilikçi biraz şən ovqata kökləyən bir təhsil verəndir. Onu da qəbul edirik. Amma icazəmizlə mən məsələn əsas mövzunun əsas bazisinə qayıdım. Bəyək Elçin mənim çox gözəl dedi, bu enerjinin çıxarılması idman və siz də razılaşdınız. Amma məsələn, bu tərəf odur ki, bunlar hələ normal psixoloji duruma aid olan uşaqlar qrupu üçündür. Yəni, bu normal uşaqlar üçündür ki, bunların bəlli tələbatı. Amma biz həmin videoda və ona oxşar digər məsələlərdə nəyə gördük? Təbii ki, psixoloq deyilik və haqqa girmək fikrimiz də yoxdur. Amma ən azından 90% də belə düşünür ki, həmin uşaqda Günlar xanım dediyi kimi, yəni ailədən gələn psixoloji travma və özünün nisbətən, siz də səhvini vurguladınız ki, onda hər hansı bir bəlli detallar hiss etmişsiniz. Bu birbaşa deviantdır, yəni çətin tərbiyə olunan və psixoloji travmalı bir uşaqdır. Və hər sinifdə iki bu cür şagird olması bütün dərs rejimini, bütün dərs mühitini pozur. Nəticə necə olur? 22 şagird deyirsiniz, digər 20 şagirdi itirir. Bəs nə etməli? Normalları qoyduq hələ bir kənara. Bu cür qeyri-normal qrupa aid olan uşaqlar üçün, necə ki, biz inklüziv təhsil proqramı var, yəni sağlamlıq məhdudiyyəti şəxslər üçün var. Bəs deviant təhsil proqramının tətbiqinin zamanı gəlməyibmi sizcə? Və bugün deviant tətbiq, çünki artıq iki şagirdə görə bütün şagirdlər öz dərs mühitini itirirlər. Yəni, bu A çevrilir ilə, il çevrilir, siniflər dəyişilir və nəticədə itkilər çox olur. Amma heç bir iş görülmür. Çox təəssüf olsun, heç bir iş görülmür. Bugün biz nəyə görə deviant təhsil proqramının tədrisi üçün tələsmirik. Axı, həmin qrup uşaqları üçün xüsusi insanlar işləməlidir və bu cür qrup uşaqlar işləyənlər, xüsusi sertifikatları malik, ayrıca müəllimlər cəlb olunmalıdır, necə ki, bu inklüzivdə var. Və nəticədə onlar tam bərpa proses keçəndən sonra normal siniflərə yenidən qovuşa bilərlər.
Bu olmadığı sürətdə təhsilimiz itirir. Yəni kölgədə qalan detallar çoxdur. İç baxışa yumuşaq görünür. Amma sonradan baxanda həqiqətən işçilərimizin böyük olduğunu görə bilirik. Bir sualım əslində budur. Biz niyə görə bunu gecikirik? İkinci isə sizdən təklif deməyək, bunu xahiş kimi də qəbul edə bilərsiniz. Bugün İctimai Şuranın üzvləri 9-dur, səhv etmirəmsə, əvvəl 13 idi. İndi biz çox arzulayardıq ki, gələcəkdə onların sayında təhsili işıqlandıran peşəkar jurnalistlərin olması da pis olmazdı. Nəyə görə deyirəm? İndi yoxdur, reallıq budur. Amma bunu yenə deyirəm, xahiş kimi qəbul edə bilərsiniz ki, bugün biz, Elçin müəllim dediyi kimi, müəllimlər də onlara, psixologlara kömək olmalıdır. Amma İctimai Şura ilə birlikdə bugün biz jurnalistlər birləşib sizinlə məktəblərə kömək etməliyik. Və məktəblərdə monitoring aparmaq lazımdır, müəyyən bir işləri işıqlandırmaq lazımdır, peşəkar araşdırmalar lazımdır. Bununla bağlı da siz İctimai Şuranın sədri olaraq nə düşünürsünüz? Çox təşəkkür edirəm. Birinci suala deyim ki, birinci sualda razı olub və olmadığım məqamlar var. Ona görə ki, biz uşaqları tipik və atipik bölgəyə bölürük. Onların atipik uşaqların sosial inteqrasiyası üçün və cəmiyyətə inteqrasiyası üçün mütləq tipik uşaqlarla bir yerdə təhsil almalıdırlar və bunun təcrübə və eyni zamanda da elmi araşdırmaları onu göstərir ki, uşaqlarda inkişaf gedir və digər uşaqlarda atipik uşaqlara qarşı davranışları formalaşır. Məsələn, bugün görürsünüz siniflərdəki autizm sindromu olan uşaqlardan təhsil alanlar var. Müəyyən qədər Down sindromunda olan uşaqlar təhsil alır. Fiziki, deyək ki, məhdudiyyətli olan uşaqlar təhsil alır. Amma olmazmıdır ki, biz o davranış pozuqluğunu meydana çıxardıq çətin tərbiyə olunanı və onu vaxtında preventiv meydana çıxardıq təhsillə bərabər həll eləyib. Bizim istədiyimiz odur. Çünki hər an kəsib kənadlaşdırmaq ən rahat metoddur. Biz bu qrupu yığdıq və düşünün ki, o qrupu düşünün də bir qrup yaradırıq biz, sinif yaradırıq. Hamısı çətin tərbiyə olunan uşaqlardan ibarətdir. Oradakı o qrupun təlim və tədris prosesi daha çətin nəticələr yaradacaqdır. Açıq sizə deyim. Dönədən üzr istəmişsən, videodan da gördük ki, yəni o boyda sinif, hər halda 22 uşaq da az deyil. 20-dən çoxdur. Yəni, 2 video çəkən də elə onun taqidi ilə Vezlun Lord ilə danışaq, bəlkə ondan da daha təhlükəlidir. 2 deviant şagirdin təsiri altındadır. Yəni, axı biz bunun əksini də görürük. Siz deyirsiniz ki, bəli, adaptasiya prosesi gözəldir. 20 normal, 2 qeyri-normalı düzəldə bilər. Yəni, mühit bunu düzəldə bilər. Amma əksini gördük. 20 uşaq ikisinin təsiri altındadır. Biz niyə bunu müzakirə edirik? Biz onu müzakirə edirik ki, bu əvvəlcədə müəyyənləşsəydi, bu hal gətirib şiddətə çıxartmayacaqdı. Bizim istəyimiz o əvvəldən məsələnin kökündən doğru qiymətləndirməni aparmaqdır. Tək məktəbin işi deyil ki, valideyn hiss eləməli idi onu öz uşağında. İmkanı yoxdursa məktəb psixoloquna müraciət eləməlidir. Belə bir məhdudiyyət yoxdur açığı və sevə-sevə də bu fəaliyyətə qoşulurlar. Bu modeldən niyə qaçdı dünya? Sizin dediyiniz kimi bir çox dünyada çətin tərbiyə olunan uşaqlarla bağlı müəssisələr var idi və sonra gördülər ki, onun nəticəsi daha çətin və ağır nəticələr verir. Bu nəyə oxşayır? Məsələn, tutaq ki, Fransada az gəlirli insanları şəhərin mərkəzindən uzaqlaşdırıb sosial evlər tikdilər kənarlarda, sonra onlar kriminal zonalara çevrildi. Çünki bunu bu cür kontrol eləmək olmur da. Məsələn, bugün biz nəyə deyirik ki, internat və uşaq evlərini bitirən uşaqlara xüsusi kənarda tikilmiş evləri yox, şəhərin mərkəzində olan dövlətin, deyək ki, dövlət onsuz da özü tikir də o evləri, dövlətin maliyyəsi ilə icmanın yaşadığı yerlərdə ev verilsin və yaxud da ki, ipoteka şərtləri olsun ki, onlar o icmadan çıxsınlar, yəni o psixologiyadan çıxsınlar. Burada da yanaşma budur ki, və doğru yanaşma da sözün açığı budur ki, o uşaqlar çətin tərbiyə olunan uşaqlarla iş aparmaqla digərlərindən doğru davranışı da öyrənsinlər. Razıyam. Bizdə çox təəssüf olsun ki, bəzən doğru davranışlı uşaq baxır, onun pis davranışına başlayır onu təkrarlamağa. Amma bunu da nəzarət etmək həm valideynin, həm müəllimin. Məsələn, mən sizə bir misal gətirdim də, danışıqlardan birində idi, mən istəmirəm hansı uşaq olduğunu vurğulayım. O uşağın valideyni mənə belə bir söz dedi ki, biz bu uşağı məktəbdən evə, evdən məktəbə
ancaq yolluyorduk. Mən dedim ki, elə problem ondadır ki, siz məktəbdən evə, evdən məktəbə. Dedim, başqa hansısa birlikdə fəaliyyətiniz olurmu, kitab oxuyursunuzmu, harasa gedirsinizmi, bu uşaq şəhərə gedirmi? Yox, deyir, arada ildə bir dəfə Əhmədliyə gedirəm və uşaq çox sevinir ki, sən məni şəhərə apardın. Yəni, təsəvvürünüzə gətirin ki, biz bu bloka saldığımız insandan da başqa şeylər gözləyirik də. Bu valideynlər həmin o uşaqlara seçim imkanı verməlidirlər. Yaxşı, bizim deyilir ki, mənim maddi vəziyyətim yaxşı deyil, uşaqları müəyyən mərkəzlər. Hər hansı bir avtobusa minib, bulvarda gedib gəzib, o həm təmiz havanı udmaq olar, həm eyni zamanda da insanları müşahidə edir. Biz müşahidə edərək də öyrənir yaxı. Uşaqlar müşahidə edərək də öyrənir davranışı. Və yaxud evdə biz hansısa həftənin bir gününü ailənin oxu günü eləyə bilərik. Kitabları götürə bilərik. Lap kitabxanadan götürsün. Oxuyaq, sonra ata, ana bunu müzəbb. Bunun üçün axı böyük bir maliyyə tələb olunmur. Bunu bir saat denəmək olur. Və mən sözün açıq ətrafımda kifayət qədər işləyən, çalışan analar tanıyıram. Onlar iş prosesini görə-görə belə uşaqlarla danışır. Çox təəssüf olsun ki, Elçin müəllim, bizim valideynlər uşaqlarla müzakirə etmirlər, danışmırlar və kontakt, o ünsiyyət itib, ünsiyyətimiz itib, müəllimlə ünsiyyətimiz yalnız dərs ünsiyyəti formasını alıb. İnsanlarla... Çalındı, bitti. Bəli, bax o kommunikasiyanın qurulması ki, sizin ikinci sualınız, tamamilə mən hazıram. Bizim üzvlərimiz də hazırdır. Biz ümumiyyətlə istənilən təklifə hazır olan bir qurumuq. Yəni, bacardığımız və bizim imkanlarımız nəyə çatırsa, biz onu sevə-sevə edirik. Təşəkkür edirəm, Günel xanım. Təbii ki, bu təxminən bir saat ərzində müzakirə edilib həlli tapılası məsələ deyil. Amma hər halda belə halların olmaması üçün uşaqların əzbərçilik də deyil, onlara tədris olunan fənni düşünüb anlamaları nöqtəyi nəzərindən bu istiqamətdə işləməliyik. İşlər çoxdur, təbii, sizə də işlərinizdə uğurlar arzulurum, elə bizim özümüzə də. Çünki belə halları ictimailəşdirmək lazımdır. Bu mənada yox ki, bizi daha çox oxusunlar, yaxud bir sensasiya yaradaq. Sadəcə olaraq həqiqəti bilməliyik, özümüzü tanımalıyıq və elə etməliyik ki, əgər hansısa bir hal mənfidirsə, biz onun qarşısını alaq ki, o bir daha təkrar olunmasın. Çox sağ olun, bir daha təşəkkür edirəm. Sağ olun, hörmətli xanımlar və cənablar, gələn görüşlərədək.